bakın bura atılmış şey, yanacak doldurma istasyonunun tuvaletidir. Bak bura tuvalet, yanma burada tuvalet kim istifade olunur. Ve getirip bura biz kurduğumuz şehitlerin şekilleri. Getirip atıblar bura. Oradan çıkardılar yoldan bakın. Demir yumruk. Demir yumruğu çıkardı getirip atıblar bura. Görürsünüz. Milli kahramanlarımız. Milli kahramanlarımız getirip atıblar bura. Bak şimdi bunu kim atıb bura? Belediye atıb, kim atıb? Şimdi heç kəs boynuna almayacak. Bakın. Qazilərimizin şəkli. Qazilərimizin şəkli var, getirip atıb bura. Gəndaf şəhidlərinin şəkli. Bakın. Vətən uğrunda. Vətən uğrunda canlarından keçənlər, canlarını fəda verənlər, bax, şəhidlərimizin şəkli. Bunlar hamısı öz vəsaitimiz hesabına düzəltmişik, özümü düzəltdirmişəm, getirmişəm, qoymuşam, kəndçim burada. Fikir verin, getirib atdıqları yerə bax. Əgər külək dağıdıbsa, qırıbsa, bunu düzəltmək olmazdı. Bu rahat şəkildə götür bura. Getirib tullayırlar zibilliyə. Buna nə ad vermək olar? Bu plan qoyduqları hörmət. Sonra dedilər ki, qazilər belə dedi, obrçilər belə, şəhid ailəsi belə dedi, milli qəhrəman belə dedi. Baxın da, qoyduqları hörmət. Şabran rayonunun Gəndab kəndi. Bax, qoyduqları hörmət.